Salam, hər vaxtınız xeyirli olsun, dəyərli regionun fəxri telelayihəsinin izləyiciləri. Hər birinizi xoş gördük. Bu günlərim sizləri Bərdə rayonundan salamlayırıq. Təbii ki, regionun fəxri telelayihəsinin çəkilişi üçün biz bu günlərim bu rayonu üst tutmuşuq. İrəlidəki süjetimizdə isə siz həqiqətən də bərdəllərin və ətraf rayon insanları, o cümlədən doğma Kəlbəcər cəmaatına xeyrxalq əməlləri ilə yadda qalan şəxsi tanıyacaqsınız. Sizi çox intizarda saxlamayaq və müsahibimizi sizə təqdim eləmək üçün yollanaq Bərdə rayonunun Qaradağlı kəndinə. Görüşərik. Değerli izleyiciler, biz ben nihayet ki Bərdə şəhərində söz gedən bizim süjetimizin qonağının kapısındayıq və təbii ki sizlərə bəli dediyim kimi sağ olun, var olun, əsərin belə deyək qəhrəmanı həmən sözünlə, özünlə, danışığınla, duruşunla Bərdə və Kəlbəcərlilərin ürəyində tax quran şəxsi gördüyümüzə sevindik. Xoş gördük sizi. Qısaca da olsa, belə deyək, sizi qısaca da olsa, yəni qonaq kimi qəbul elədiyinizə görə bizim bu müsahibənin vaxt ayıracaqsınız təbii ki. O vaxt ayırdığınıza görə əvvəla təşəkkürümü bildirirəm. Minnətdaram. Çox sağ olun. Sağ olun. Bizim regionun fəxrinin artıq demək olar Bərdədə üçüncü insansız və apardığımız araşdırma bunu əks etdirir ki, həqiqətən də bu Bərdədə həm Kəlbəcərlilərə, həm də Bərdəlilərə çox böyük xidmətiniz olubdur. Qısaca da olsa hələ sizi tanıyaq, qısaca da olsa. Mən Ümmamedov Əlzami Yunusoğlu, Kəlbəcər rayonu, Başlıbel ərazi nümayəndəliyin, Alırzalar kəndində dünyaya gəlmişəm. Orada ailə qurmuşam, kolxozda işləmişəm, məcburi köşkün düşəndə iqtisadçı kimi gəlmişəm. Çox detaylara girməyək. Qısaca Əlzami müəllim. Bəli. Elədirmi? Yox, heç Əlzami dostu problem yoxdur. Bəli, Əlzami müəllimi qısaca da olsa tanıdınız, daha ətraflı süjetimizi izləyin. Əlzami müəllim haqqında bütün argumentlərə toxunacaq. Buyuraq, keçək. Buyur, xoş gəlmişsiniz. Köldə də qeyd etdiyim ki, mən əslən Kəlbəcər rayonlarım və məcburi köşkün olduğu müddətdə köşkün düşüb gəlmişik. Yəni Kəlbəcər rayonunun Başlıbel nümayəndəliyinin Alırzalar kəndindən adan olmuşam. Hətta olar ki, Kəlbəcər səcələrində və adına da kitab var, Kəlbay Fərəşin nəvəsiyəm. Yəni, belə deyək, tarixi bir şəxsiyyət olan bir yerdən gəlmişəm. Biz gələndə burada Kürün meşəsində gəldik. Mənim özüm o vaxtlarım işləyirdim, kolxozda baş iqtisadçı işləyirdim. Gələndən sonra da icra nümayəndəsinə Mavin işlədim. Sonra səhətimlə bağlı uzaqlaşdım. Hal-hazırda hüquqi xidmət göstərirəm. Uzun illər məhkəmə işlərində nümayəndələr kimi çıxmışam, hüquqi xidmət göstərmişəm. Və hüquqi xidmət göstərdiyim müddətdə sözün həqiqi mənasında 100 dənə işə çıxmışamsa, deyərdim ki, onu 100-100 o işi udmuşam. Çünki mən heç vaxtlarım kimisə aldadıb yalan danışmamışam. Ona görə də cəmaat həqiqi mənada məni çox istəyir. Deyim ki, əgər siz mənim o işlədiyim otağa baş çəksən, görərsən ki, çəkdim. Bəlkə də hələ az adam var, getmişdi. 30-40 adam gəlir hər gün. Şəhid ailəsi, qazi, mən onları təmənnasız, yəni bir manat deyərəm ki, Allah bilir ki, almadan yola salıram. Və sahibkaram, dövlət qeydiyyatına keçmişəm, hüquqi xidmət göstərirəm. Mən Kəlbəcər rayonundan adam olmuşam, ilk birinci sinifə Qallanı kəndi orta məktəbində getmişəm. Sonra Qarancəli kəndi orta məktəb bitirmişəm. Ondan sonra vermişəm, məktəbə oxumuşam. Mən hərbi xidmətə də gec getmişəm, yəni oxuduğum məktəbə görə.
Və sonra gələndən sonra, hərbi xidmətdən qaydandan sonra üzr istəyirəm, ailə qurmuşam və kolxozda köməkçi mühasib kimi işə başlamışam. Belə deyək ki, mən bu yaxınlarda getdim Kəlbəcər rayonuna. Mən getdim evimizi özüm çəkdim telefona. Və digər evləri kəndidə. Amma nəyi çəkdiyimi təsəvvür etsəm mən bilmədim. Allaha and olsun, orada nəyə baxdığımı da bilmədim. Sonra o çəkdiyim videolara baxanda, inan Allaha orada gördüm ki, bu filan şeylər düşübdür. Təsəvvür etsən evimizdən bircə şey qalıbdı. Üzr istəyirəm, uşaqların beşik, ovaların beşik deyirdilər dəmirdən. O qalıb. Qalanı yanıb, dağılıb, talanıb. O elə üzr istəyirəm, məndir və sonra övladım da getmişdi. Həmin beşiyə baxıb ağladı. Nə xatirə qalmış? Oranın hər daşı insan üçün xatirədir. Hər burağı xatirədir. Məsələn, tanımayan yoldaşlar vardı ki, cavan olubdu, oradan çıxıbdı nümayəndə. Biz ondan gedirdik. Deyir, bura hala deyirəm ki, orun biraz irəli get, bulaq var. Deyir, sən nə bilirsən? Deyirəm, ay qadın amca. Bu unutmaq olar. Falan təpən, çıx, bax, orada daş var. Oturacaq üstü, ya yastı, ya uzun. Nə yaddan çıxartmaq olar? Oranı gözəl Xıdır nəbi keçirilirdi. Gözəl aylar vardı ki, digər il axır çərçənməsindən onu söhbət eləməyə dəyməz ki, nə qədər şey keçirdi. Bu cür xəstəliklər yox idi. Cənab Prezidentimiz, Ali Başkomandanımız, Allah ona ömür versin. Şəhidlərimizə Allah rəhmət eləsin, onların qarşısında baş əyirəm. Qazilərimizə Allah kömək olsun. Onların sayəsində biz o torpağı ziyarət elədik. Mən oradan, atam burada vəfat eləyibdi, ölənizə rəhmət. Mən onun orada kətdən torpaq gətirib o məzarlara payladım ki, heç olmasa ruhları şad olsun ki, hörmətli Prezidentimiz və şəhidlərimiz o torpağı aldı, bizə verdi. O şəhidlərin qanı bahasına başa gəlib, qadınam sən. Orada hansı xatirədən danışmayayım mən? Orada adi heyvana gedib qoyun quzu otarırdıq. Hansından danışmayasan? O qoyun quzunun mələşməsi, o cəmaatın, kəndin içində dururam. Kənd xarabadır, heç nə yoxdur. Amma Allaha and olsun, elə bildim ki, o evdən məsələn kətdə yaşayan aqsaqqallardan filan kəs çıxacaq. Məsələn, Əhbər kişi çıxacaq. Əyyub kişi çıxacaq, aşağıdan əslan kişi çıxacaq, Qulu baba rəhmətli çıxacaq, Allah hamısına rəhmət edir, badları şəhidimə rəhmətə gediblər. Amma o kətdə adam darıxmır, o xaraba kətdə darıxmır sanki, elə hiss eləyirsən ki, haradansa adamlar yaşayacaq, yenə kət qaynayacaq, bəli, inşallah da qaynayar. Mən belə düşünürəm ki, qələbə çalmışıqsa, cənab Prezidentimizin, Ali Başkanımızın sayəsində, bəli, kəndimiz yenə həmin Xıdır Nəbi bayramını keçirəcək, axır çərçənməsi keçirəcək, yeni ilin keçirəcək, ən müqəddəs bayramımız olan müstəqillik günü qeyd eləyəcək. Bunu biz orada qeyd eləyəcəyik Allahın izniylə. Deməli, mən hələ birinci sinif hazırlaşırdım getməyə. Rəhmətli atam mənə apardı, xallanlıya. Sultan müəllim vardı, Allah rəhmət eləsin, məktəb direktoru. İndi birinci sinifə getməyəmə. Oradansa Sultan müəllimə deyirəm ki, yox, mən ölüm, mən bu il birinci sinifə gəlməyim. Dedi ki, yox, gələsən. Deyirəm, yox, sən o gəlməyəcəm. Deyəndə, atam qayıtdı ki, Sultan müəllim, yox, bu il vaxt verir. Dedi, niyə? Dedi, o, uşaqdır, sən öl, dedi. Qoy, o düz sözün tutmağı öyrənsin, böyüsün. Siz təsəvvür edirsiniz, mən bir il birinci sinifə gec getdim ki, heç nə, o uşaq, 6 yaşlı, 7 yaşlı uşaq, məktəb direktoruna sən öl, dedi ki, sən öl, gəlməyəcəm. Təsəvvür edirsiniz, o vaxtlarım uşaqları nə nümunəvi tərbiyə hazırlanırdı ki. Getmişdim qoyuna bir dəfə də, qoyun otlayır, payızın günüdür, gün davarı xoşal yataram. Onda başımı qaldırdım ki, heyvanı canavar qırır. Ay aman, ay dad, oxşam gəldim ki, heyvan nə əzir? Harada sən, 10-12. Bəs gəldim ki, heyvan nə əzir? Nə oldu, ay bala, heyvan hanı? Dedim ki, valla bilmirəm, başımı qaldırıb ki, canavar çövbəcəl, hərə bir tərəf, hərə bir tərəf qaçıb. İnanırsan, o 4-5 para kənd vardı qonşuluqda, o heyvanların kəndin heyvanı onlardan düşünə toplandı, cəmaatın heyvanı. Xatirə, uşaq xatirələri çoxdur, yaxşı yoldaşlarımız vardı, çıxırdıq, məsələn, el qoruq deyirdik, bu aran zonasındakı kolxozların qoyun heyvanları ki gəlirdi, uşaq kimi çıxırdıq, yerin qorunması, piçən əlinə çalmaların qorunması çalışıb kömək eləyirdik. Orada aqsaqqallar bizə buyururdu. Aqsaqqalla cavab qaytarmaq nədir? İndi hər əlində bir telefon, heç başını qaldırpamır. Gedir, otursa çayxanada. Görürsən ki, oturub 3 dənə cavanlı, söhbət eləməyə oturub. Amma hər əsə oturub vapçapın üstündə və yaxud da telefonun üstündə döşüyürlər.
Bu düz indiki hayatımızın reallığıdır. Ancak evveler kentte eğer kim benden büyük, bizden büyük yaşta kim varsa o gelende çekinirdik. Özümüzü yığıştırırdık. Oturmuştuk da dururduk. Böyle bir uşaqlığımız olur. Hatta bir dəfə də at vardı. Dağınki at idi, üzü istəmək şaydı, ulaq idi da. Bu atımızı çılpaq mindim, çapdım. At da bərk gedin atı. Atı yığışdıra bilmədim, yıxıldım, qolum qırıldı. Yazı Rəhmətli atam gəldi, mənim maşından apardılar sınışıya. Dedi, ay bala, o atı yəhərin minirdin də? Niyə çılpaq minirdin? Dedim, ay atı, nə mi? Vallahi indi bir şeyim qırılacağı hiç eləməzdim. Yəni, ümumiyyətlə, hansı xatirələrdən danışasan? Yoldaşlar vardı, indi çoxu taşlarda rəhməti gedən də var. Allah rəhmət eləsin. Yaşayan da var. O vaxt Kəlbəcərdən çıxdığımız aqsaqqalları qayıdıb görməyəcəyik. Deyərdim ki, 100-95%, 99% vəfat edib. Mən Azamın müəllimlə uşaqlıqdan elə bir ki, biz münasib olmuşuq. Bir-birimizlə elə bir ki, tanımışıq da o vaxtdan. Sonra da qismət gətirib, biz bir yerdə işləyəsi olmuşuq. 1994-cü ildə Kəndicran nümayəndəliyinə Mavin gəldi. Bizim başlı bir Kəndicran nümayəndəliyinə Mavin gəldi. Həmən vaxtdan 19-20 ilə yaxın biz bir yerdə işləmişik. İşlədiyimiz dövrdə də həmişə elə bir ki, əhalimlə biraz bu məcburi köçkünlük dövrü düşdü. O dövrdə əhalimiz rayonların kəndlərində uzaq məsafələrdə elə bir ki, yaşayırdılar. Heç bir sənət gətirməmişdi, heç bir elə bir ki, daha belə gəlmişdi, da çılpaq, əyək yalın. Biz düşdük kəndlərə, rayonlara, həmən sənətləri bunlarla kömaladıq, nümayəndəliyi təzədən bərpa elədik. Ondan da əlavə elə bir ki, nə iş var idisə, hamısına da elə bir canla başına kömək eləyirdi, yoldaş kimi, ondan elə bir ki, bir nümayəndəliyin ikisi kimi. Bizim kənd rayondan çox ucqar yerdə yaşayırdıq, rayondan da aralı idi, yoldan da aralı idi. Biz əyək yalını da çılpaq gəlmiş, bu mənada ki, elə bil, nə elə adam oldu ki, bəlkə də heç uşağın da evdən götürüb çıxa bilmirdi. Gəldik Bəruzə keçəndən sonra, bildik ki, bizim kətdə çox cəmaat qalıb, elə bir əhali çıxa bilməyib qalıb. Orada da, indi bilmirəm, baxdınız, baxmadınız, Allah hamısına rəhmət eləsin, orada mənlər zağada qırmışdı onları. Onların da hamısına elə bir ki, nə dərəcədə kömək lazımdırsa, kömək əlin əzam məlim eləyibdi hamısına. Allah şəhidlərimizə rəhmət eləsin, Allah ordumuza dəyməsin. Ordumuzu sağlasın, Ali Baş Komandanımıza can sağlığı versin ki, torpaqlarımız işğaldan azad oldu. Biz getdik, torpaqlarımızı ziyarət elədik. Hələ elə bil ki, biz bu nümayəndəlikdə işləmədiyinə baxmayaraq, həmişə nümayəndəliyin elə bil ki, arxasında olur, kömək eləyib, nə lazımdır, əhalimizə də kömək eləyib, cəmaatımıza da kömək eləyib. Biz ora getmək üçün bizə maşın lazım oldu. Bu işin burada tərkibdir. Biz apardı, orada kəndi ziyarət elədik. O dağılmış evlərin, ondan idarə müəssisələrin çəkilişinə zada elə bir ki, bizlə getmişdilər. Onlar apardı, elə bir ki, çəkilişləri elədilər. Ondan sonra iki gecə də qaldı, orada gəldik. O vaxt bizim cəmaat heç evdən sənədlərini də götürüb gəlməmişdi. Həmən sənədlərin alınması üçün pasportların, məsələn, bu Bakıya gedib, Bakıdan arxivdən çıxardı, ya neyniyə, nə tərəliyə, çox çətinlik vaxtlar idi, gedib-getmək mümkün deyildi. Bu təşkil eləyirdi, Əzam müəllim təşkil eləyirdi, rayondan pasportçu gəlib, həftələrdən gəlib qalırdı burada Bərdədə. Ondan başqa rayonlara gedirdi. Orada cəmaatı elə bil ki, burada sənətin hazırlayıb verirdilər. Çox səmimi yoldaşdı, çox gözəl yoldaşdı. Əzam müəllim elə uşaqlıqdan vətənpərvər idi. Uşaqlıq dövründən çox vətənpərvər uşaqdı. Da məndən bir yaşca balacadır, elə bir tanıyıram. Qonşu kənd idik da, elə bir ki, bir-birimizi tanıyırdı. Qonşu kəndlər hamısı bir-birini tanıyır da. Çox vətənpərvər idi. O mühitdə də böyümüşdü.
həmin vətənpərvərliyində elə gəldi, burada da yenə də davam elədi. Pandemiya dövründə özü öz elə bir ki, maddi dadından xalqa kömək elədi, yardım payladı, mən də həmin o paylanışda mən də iştirak elədim. Özüm maşından düşdük qapı-qapı, imkansız ailələrimizə elə bir ki, nə gücümüz çatırdı da, onu elə bir ki, apardı, verdi. İndi aksakallıq da yox dərəcəsinə yenibdir. Ya indi zamana edirmi? Ya indi nə tərdirsə, çox belə deyək də, çətin bir vəziyyətədir. Qabaqda, qoy mən sənə bir epizod deyim, kolxozda işləyirdim. Kolxoz sədri mən işdə çıxartdı. Getdi bu rayona. Mən həmişə düzlüyə sevən adam olmuşam, düzlüyü istəmişəm. Getdi bu rayona, bunların kolxoz sədrinin əməlli hərəkətlərindən ərizə verdim. Yoxlama gəldi, kolxoz yoxlandı. Yoxlama gələndə, olaq ki, siz də tanıyırsınız, rayonda Allah rəhmət eləsin, Əmirovəri var, doktor İsaq vardı, kirvələr. O kolxoz sədri getdi, çıxdı onların yanına, dedi ki, bəs əzan beləyib, rəhmətli atam bilmirdi, bilsən heç vaxt qoymazdı. Bir də dedilər, İsaq, səni çağırır doktor İsaq. Getdim, daha telefon zatı yox, getdim rayona, kirvə salam, dedi ki, o sədrinə nə işim var? Dedim ki, valla belə, məni haqsız işdən çıxardı, xəbərim olmadan. Dedi, nə oldu? Dedim, işimə bərpa oldum. Dedi, ondan da tərgit etsin. O bir kəlmə ilə mən o işi tərgit etdim və dedim, şikayətçi də elə məsəbləki vermişəm. Yəni, o vaxtlarım bir aqsaqqalı sözü qan barışdırırdı. Hansısa bir kəndə gedirdik toyda, yəni belədir də, adətən toyda cavanlar yeyir, içir, oyun üstə giləyləşir, dalaşır, əsəbləşir, bu olur. Belə olan halda görürdün ki, aqsaqqalın biri durdur əli. Bu filan kəsin oğludur. İşiniz yoxdur, kəndin qonağıdır. Ayıbdır. Elə xüsus bir ayıbdır sözü vardı. O ayıbdan utanmaq vardı. Amma indi kanallar var ki, qoy açıq deyim, 4-5 saat götürüb ayıbın qanmayanın verilişini verir. Elə bir aqsaqqallar keçirilib arxa plana. O kənd ənənələri, adətləri keçirilib arxa plana, yox planına. Qabaqlar, abişək bir arvad, qadın görəndə yer verirdin, yer durudun, ay nənə buyur. Amma indi görürsən, ağır şey atır. Dələduduq edib. Mən Kəlbəcər rayonunda yaşadığım müddətdə, mən az yaşda 30 yaşda yaşamışım yaxın. 30 il? Bəli. Deməli, Kəlbəcərdə mən hələ belə deyək, kimsə kimi alladı pul attığını eşitməmişdim. Pul fırlattığını eşitməmişdim. Mal fırlattığını eşitməmişdim. Hətta, üzr istəyəm, bəzi Laçın Kəlbəcər cəmatının oğruq vardı, mal oğruq eləyirdi. Onu tapıb olanda, aqsaqqal deyirdi ki, birdən şikayət olar. Allah'ın olsun olmurdu. Ama indi toyuğa parırlar. Bu vəziyyətə gəlib çıxmışı. Mən suçlu görərəm ki, televiziya kanalların ki, təbliğat zəifdir. Əgər hansısa bir adını çəkmək istəmirəm, şəxsi deyim, üzlənirək şəxsi, saatlarla efirdə oturduq. Bu belə boşandı, o elə boşandığını vaxt ayırdıqların, bir dəfə bir şəhid ailəsinə o cür vaxt ayırsınlar da. Olmaz mı? Qarabağ qazisinə vaxt ayırsınlar ki, evdə az yaşlı uşaq onu görüb qürurlansın. Ki, mən Koroğlu olacağım, necə qabaqda deyildi, üzr istəyəm, uşaq vaxtı oyun oynayırdıq, mən coş Koroğluyam, mən qaçaq nəbiyəm. Amma indi deyirlər, mən filan narkomana, çox biabırçı bir vəziyyətdir. Mən səmmi deyirəm söz ki, hüquq mühafizə orqanlarının da, hamısı demək olmaz, bəzi rayonlarda, onlar nəyə etsin? Gəlib deyəsliyir ki, sən evdə böyük yoxdursa, böyük özün narkoman olursa, polis neynəsin, prokuror neynəsin? Sadəcə efirin güclü təbliğat olmalıdır. Mariflənmə çox zəifdir. Mariflənməni sırf dərəcəsindədir. Həqiqə, hüquq baxımından elə şeylər var ki, inzibati işlər var, digərlər ki, cəmiyyət onu bilsə, o işi görməz. Onu da demirlər. Necə olur boşananı, ərin evdə qoyub, ailəsini evdə qoyub qaçanı, 2 saat, 3 saat efir vaxtı ayrılır. Laçında, Kəlbəcərdə, Bərdədə, Yevlaqda köhnə yaxşı kişilər olub. Onların barəsində bir sujet hazırlanmır ki, gənclər özünü ona oxşatsın. Olmaz mı? Olar. Mən dəfələrlə nazirlərin qəbulunda olmuşam, sağ olsunlar. Hamısının qəbulunda olmuşam. Bilirəm nə tərişdə işlədilərini.
Sağ olsunlar. Bu gün ictimaiye sahip. Biz kaçanda, sen mi danışan da, şehirde gezme yol vurdu. Maşından gitme yol vurdu. Daldan elinden alırlar 93. yıllarda. Bunu da görmüşük. Bu vəziyyəti de görmüşük. Bugünkü günə şükür. Bugünkü ictimai əsayişin sakit olması çok güzeldi, çok rahatdı. Bolluqdu, dolanışıq yaxşıdır. İnsan istəsə qazanıb dolana bilər. İstəyən qazanıb dolana biləcək. Çətinlik de var. İş yerləri zəifdir. Məsələn, bugün deyirlər ki, hə, 500 iş yeri açıldı və ya 100 min iş yeri açıldı. Amma çıxanı demirlər. Çıxanı demirlər, yeni iş yeri demirlər. İşe götürülənin statistikası verilir. Bu hal deyirdim ki, düzdür. Sən ümumi cəmaatın sayını çıxart. Neçə nəfər işləyir onu çıxart. Nə qədər işsiz de onu çıxart. Sonra onu müzakirə elə də. Bu hallar, məsələn, rayonlarda narazılıqla qarşılanır. Və çox maraqlıdır ki, bir gün də yanıma gəlmişdilər. İkinci qrup Qarabağ əhlidir, ikinci Qarabağ müharibəsinin əhlidir və əsir və qazi ailəsi var. Bunlar elə bir qəsdən incidilir rayonlarda. Qəsdən incidilir. Bu dəqiqə ən çox şikayət olunan nazirlik Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyidir. Onun yerdəki məşğul idarələrdir. İdarələridir. Çox. Və bir də icra hakimiyyətlərdir ki, qaziləri, şəhid ailələrini deməli incitməklə məşğuldurlar. Hamısını demək olmaz, yəni çox olur. Mən reallığı deyirəm. Bu düz hal deyil. Əgər bu günlərim, üzr istəyirəm, mənim övladım, ya sizin övladınız, ya kimin övladı, görürsə ki, bu qazi, şəhid, gözünün birini itirib, 24 kvadrat yer istəyir, deyir yer tapmıram. Bu düz deyil. Deyirlər ki, bir prezident gəlib Bərdədə icra başçısı işləyəcəksə, Tərtərdə icra başçısı işləyəcəksə, Ağcabərdə icra başçısı işləyəcəksə, onda bunlar buna nəyə gəl lazım idi? O prezidentimizin borcu əmir sərəncam verməkdir. Onun vəzifəsi icra eləmək deyil. Yəni bu çox yabırçı bir şəraitdir ki, yəni örnək olası gənclərimizə örnək olası işlər aparılmır. Aparanlar var. Var. Ancaq çıxaq Bərdə şəhərinə. Məni tanıyanlardan heç mən siz soruş gəlcan müəllimi tanıyırsınız? Və necə tanıyırsınız? Təbii ki, yox, pis məna demirəm. Necə tanıyırsınız? İndi bir çiçəklə də yazılmıraq. Üç çiçəklə yazılmıraq. Mənim əlimdə nə var? Mənim əlimdə kağız qələmdir. Gəlir onunla. Məsələn, müraciətini hazırlayıram. Mən nə edə bilərəm ayrı? Düzdür, çoxu təmir olunur. Çoxu bəli, bunların müraciətləri təmir olunur. Xeyrinə olubdur. Gəlib təşəkkür edirəm. Hətta bir nəfər qazimiz var. Ayağının biri yoxdur. Gəldi yanıma ki, bir işim var, ona gedeyim. Mən öz maşınla onu apardım, gətirdim. Və o problemin həll oldu. Yəni, deməli, biz cəmiyyət olaraq, prezidentimizə, dövlətimizə dəstək olaraq, hər birimiz bir insan kimi qazimizi, şəhid ailəmizə diqqətlə yanaşsaq, gənclərimiz də deyər ki, bax, mən də olsa məni belə əl üstə tutu gelir. Gənclər bundan örnək götürülməlidir. Gənclər baxır, YouTube'a efirdən də danışma. Gənclər nədən nümunə götürsün? Düzdür, var yaxşı gənclərimiz var, məsələn, evdə onu çalışan, mübarizə aparanlar var. Amma azdır. Bu o demək deyil ki, məsələn, 1000 dənə gənc varsa bunun 100-ü belə olsun. 900-ü bunu çöyrəcə öz yoluna. Bu olmaz. Biz olan vaxtı kolxozlarda uşaq pulu verirdilər və sovetlilər də verirdilər. O uşaq pulu heç olmasa kişi işləməsə də ana o uşaq pulu ilə uşağa çörək alırdı, o ailə dağılmırdı. İndi hamı çalışır asan iş görməyə. Evlənən deyir ki, bir imkanlı yerdən evlənim. Kasıb da deyir, bir imkanlı yerə qız verim. Bunun da bu ailə dağılır. Yəni məqsədli ailə qurulur. Niyyətli ailə qurulur ki, mən filan kəslə qohum olum, elə mənim oğlumu saxlasın. Və yaxud ora qız versəm, yaman olar, ey. Reallıqdır bu. Bəlkə səhv deyirəm. Allahın da olsun, bu həqiqətdir. Amma iş yerləri olsa, iş yerləri bu həqiqi saxta statistika yox. Yalan statistikalar yox.
Qanunu obyektiv iş yeri olsa ve uşaq pulu deyirdim ki hiç olmasa verilsə gör ne kadar azalır. Çünkü uşağın sayını artırırdılar. Uşaq pulu da artıq alırdılar. Ve o uşağı yönləşdirə bilirdiler ev yeriyle, torpağla, məhliyle. Ama indi bir sot torpaq almağı için 6-7 min pul lazım. İş yerde yoktu, bunu haradan almalısın? Getdikcə orada bir yaxşı çıxış okudum. Orada yazıblar ki, əmi sözü unudulur. Xalayla əmi sözü unudulur. Düz deyirlər. Biz 8 nəfər olmuş ailədə. Ama indi kimlə 8 nəfərdən söhbət gedə bilir? Hələ onunla da yenə də boşanmanı sayılır. Qadınlar, məsələn, əgər 5 uşaq olarsa, elə üzr istəyirəm, uşağın ana uşaq bir-birinin üzünü görməsin deyək də, dünya gəlişin, 2 ildən bir çəkək. 10 il. 10 il. Əgər qadının 5 dənə uşaq olursa, 10 il o qadının da başı qarışır, o kişinin də. İndi bir uşaqdır. Gətirirlər, keçirlər də düzə. Niyyətli bayaq deyirəm, niyyətli. Və çox vaxt atan da qınamaq olmur. Ananın da qınamaq olmur. Onun imkanı yoxdur ki, o övladına torpaq alsın, ev alsın. Bu reallıqdır. Necə oldu ki, biz Kəlbəcərdən qaçıb gələndə? Gəldim, qarğı daxalda yaşadıq. Ailə uşağına biz əl-ələ verdik, dolandıq. Bunlar işləyib dolana bilmir. Uşağı da valideyn özündə təzyiqi var. Əlcan müəllimin qızını al, oxuyubdur, səni saxlayacaq. Bu real həyatımızdır. Seriallar bizim evde televizyonlar açılmır. O aksiyomadır. Valideyn övladlarına niyetli aile qurdurtmasa teknoloji aksiyomadır. Yani sevgi üzerinde kurulan aileler de dağılır. Sevgi, niyetli de o da. Onun evde valideynleri çok. Ben o işte iştirak eləmişim. O proseslerde çok iştirak eləmişim. Demek ki bu prosesler sizin... Bəli, o çok iştirak eləmişim. Ana deyir ki olmaz o. O kızı boşamazsa ben özümü öldüreceğim. Ya ben ya bu. Oğlan da işleyip saklayabilir mi artık? Yani bu məqsəd yolun ikinci de iş yerleri olsa onun biri işleyer. Fərqi yoxdur. Aile qoçaqdırsa işleyer. O ailəni bərpa edir. Ben bu sözü size səmmi deyirim. Kaçıp gələndə biz 3 baş mal aldım, bir de qamış aldım. Benim hayat yoldaşım. Yani onunla başlamışsınız. Bəli, o inan Allah'a, o südü üstün süzürdük, qatıq pendir eləyirdi. Altın o süzüləndə onu da qaynadırdıqdan sonra o şücü deyil, şor kim olurdu. O şoru satırdıq. Uşağın rezin şəpti düşdü itdi, bir həftə biz onu almağa imkanımız olmadı. Ne oldu, bu ailə dağılmalıydı? Bu ailə dağılmalı deyil. O normal ailədə böyüyürsə, onun valideyni, övladına təzik, yaxşı mənada, tərbiyə etməyi bacarıbsa, o texnologiyanın orada aidiyyatı yoxdur. Nədə kasıb sənə? Yox, nə olur, şur, ya ət tapıram, pindir tapıram. Allahın biriyini and olsun, üzr istəyirəm, bir gün o həmin oğlum diş həkimidir, Əli həkim. Bax, bu Qaradağlıda bizim yeməyə şor, üstü şor olmadı, o işdən biz onunla aldıq. Biz ev dağıtmalıydıq. Əgər insan istəyirsə, ailəni dağıtmaqla iş tapırsan. Sən mi dedin? Ailəni dağıtmaqla, gəl. Yox, ailəni dağıtmaqla iş tapmaq olmur axı. Ya qadın, ya ki, fərqi yoxdur. Ailəni dağıtmaqla iş tapmaq olmur. Sadəcə, qatlaşmaq lazımdır ailəyə. Telseriyala baxır, hə. O kinodur da, sən bunu bilməlisən ki, bir mənalı. Çox xəyalla yaşayan qadınlar var. Qadın, çünki o evdə böyük görmüyüb, tərbiyə görmüyüb. Mən hesab edirəm ki, kasıblığı qutarmaqla var ki. Sənin sumkanı götürüb 5 mantımı almaq nə qabahəti var? Zəhmət haqqımız da. Necə qabahəti var? Gecələri tövsiyəm oldu ki, işsizliyi bəhanə edib boşanmaya getməsin. O bekara söhbət. Bir övladı tapmaq üçün neçə evlər dağılır? Boğulub. Allah övlad verirsə, o övladı, atalı, analı övladı ki, atasız, anasız büyüyəcəkdilərsə, niyə onları dünyaya gətirirlər? Niyə onları dünyaya gətirə getirməsinlər? O işsizlik boş söhbətdir. İş var,
Allah'ın dostu bazarda gidip durarsan, kiminse yükünü taşırsan iş var. Arkadaş, dede babamız Kəlbəcərdə karvanla yük aparıbdı. Arvat boşamalıydı. O ne demekdi? Ayaqlarım maroz atırdı, o vaxtlarım bu olurdu da, maşın da işləmirdi. Geri ailə boşanmalıydı, boşanma ne olur? Aynen, məsləhətiniz. Məsləhətim o ailələrin tutmalıdır, övladlarını, atalı övladların, ananı övladların atalanısı böyütməməlidir. Kimisə əlinə verib, gələcəyin əxlaqsızıb və narkomanın şərait yaratmasında ki, o uşaq böyüyəndə heyl olmalıdır. Valideyn yoxsa, imkansızlıqda küçələrdə qalmalıdır. Amma çalış, uşağına da zəhmət örgət. Məsələn, 93-cü ilin müharibəsini mən görmüşəm. Onu yaşamışam. O acınacaqlı vəziyyəti görmüşəm. O vaxtların nə qədər Ferrari vardı, nə qədər baş pozluqluq vardı. Şəhərə çıxmaq olmur, bilmirdik kim kimi tutur, kim kimi hara aparır. Dövlətə xidmət eləyənlə, özünə xidmət eləyən bilinmirdi. Bu reallıq həyatımızdır. Amma bugünə şükür, 44 günün müharibədə mən deyərdim ki, xalqımız, cəmaatımız nə tər bir yumruq kimi birləşdisə, nə tər bir yerdə oldusa, Allahın dostu qürurdan adam ağrıyırdı. Sevincidən ağrıyırdı ki, o ölümü adam dik gedirdi. Deməli, təcil yardımlar gəlirdi, xəstə zət daşıyırdı. İnan Allaha, sıravi adamlar, yol polisi ehtiyac deyil, yolu təmizləyirdi. Orada növbəyə duranlar vardı ki, xəstəyə yemək aparan, çörək gətirən, orduya belə də könüllü getmək istəyən, ora yardım eləyən. Üzürsən, mənim bir oğlum var, gəldi, oxuyurdu məktəbdə, gedib yazılmışdı o da. Dedi ki, bəs birinci əsker yerlə getməmiş dedi. Dedi ki, bəs ata, mən də getməmişdim, dün qalı girsə yaşıyor. Niyə də yox? Heç kimdən biz artıq deyilik. Bu dövlətdə yaşayırıqsa, bu torpaqda yaşayırıqsa, döyüşməliyik də ölməyə də hazır. Ölməyə yox, öldürməyə hazır olmalıyıq. Var olsun Ali Başkomandanımız, gör nə cür siyasi ali apardılarsa siyasiyyət, dünya səviyyəsində, söz mübadiləsində də bizim prezidentimizin sözünü üstə söz deyən olmadı. O jurnalistə hansı cavablar verdi, biz onu izləyirdik. Deyərdim ki, 44 günün müharibəmiz bizim tarixdə, son 250 ilə yaxın tariximizdə ən zəfəri, ən alicənab bir prezidentdir ki, işğal olmuş torpağa qaytardı. Tarixçisiz. Siz mənə bir cəb hakimiyyətə gələn işləyənlərin birini göstərin ki. Yox, Azərbaycan tarixində olmamış. Olmamışdır. Deməli, Allah ulu önlərimizə rəhmət eləsin. Ulu önlərimizin layiqli siyasi kursunun davamçısı İlham Əliyevin sayəsində və digər ölkəmizin ziyalıların sayəsində bu cür qanunu mu deyim, iradəli mi deyim, siyasiyyətin sayəsində qələbə çaldıq. Siz onlara, qarşı tərəfə, böyük hegemon dövlətlər köməkdarlıq eləyirdi. Ancaq o qalib gələ bilmədi. Çünki haq da cənab prezidentimizdən idi, xalqımızdan idi, dövlətimizdən idi, düzlük də bizdən idi. Və insanlar, o əsgərlərimiz, o şəhidlərimiz bilir ki, öləcək. 93-də də bilirdilər, niyə qaçırdılar? Çünki onda inam yox idi, rəhbərliyə. İnam yox idi. Kimisə kimə inamı yox idi. Kim mən gedirəm, nəfər olacaq. Amma bu günlərim görsən nə qədər. Bu günlə bundan belə müharibə olsa, mən də işin olmaq getməyə hamı hazırdır. Allahın da olsun hazırdır. Nəinki kişilər, qadınlar getməyə hazırdır. Biz belə bir dövlətik. Belə bir millətik. Amma belə bir dövlətin, belə bir millətin, bayaq toxunduğum kimi, insanları, cavanları, ailə boşamaqla da fəxir edirsə, bu əcaib işdir, onu tərgisinlər. O yaxşı iş deyil. Ailəni elə qursunlar ki, elə... Gələcəyin əsgəri yetişir. Kitayski çorab deyil ha, bir dəfə geyin boşda soyun. Olmaz. Gələcək yetişdir. Övlad yetişdir. Sağ olun mənim. Bəli. Sənin övladın niyə atası böyülməlidir? Yəni, belə olmaq lazım ki, həmişə dövlətimizin, prezidentimizin yanında olmaqla bəhəm, şəhidlərimizi unutmamalıyıq. Qazilərimizə Allah sağlam can versin, yaşasın. O dövlət, o ordu olmasa biz ona qayda bilərdik. İndi böyük torpaq alınıb deyilir, dövlət tanımayaq. Yoxsa deyilir, hərə biz bir ağalıq eləyək. Yox. Hətta mən özüm istəyərdim və müraciət edəcəm ki,
bizim kəndə çıxan yolu. Cənab prezidentimiz, ya kimsə traktor salıb o yol açılsın, Niva çıxır, digər maşınlar çıxa bilmir. Mən orada evimi bərpa edəcəm. Dövləti nəyin gözləməliyəm? Dövlət mə hər şey deyil, git yaşa dolandır. Dövləti nəyin gözləməliyəm? Allah'ın da olsun, sən mi deyir, işin quran adam üçün, qadın adam sən. Hər şey sənin üçün bahardır. Bəlkə səhv deyirəm. Əgər kəndimizə maşın çıxarsa, mən həqiqi mənada gələcək yazda fikrim budur ki, yəni yük maşından söhbət gedir ha, mən aparım orada evimizi bərpa elətdirim. Qayıdış planında görürəm ki, vicdanı olan, imkanı olan, öz-öz evin bərpa eləsin, dövlətə yük olmasın. Və vicdanı olan da orada tikilən evlərə, simentinə, daşına, qumuna göz tikməsin. İndiyə qədər nə eləyiblər, eləyiblər. Onu tərgisinlər. Vallahi mən çəkilinə görə demirəm. Ümumiyyətlə sizin layihə yaxşı layihədir ki, rayonlarda belə deyək, fəalları işıqlandırırsa sizə minnətdarım. Bu gün də mənim özüm üçün dolanan adamam. Bacardığıma kömək eləyirəm, bacarmadığıma heç pis eləmirəm. Amma o dövlət və dövlətçi əleyhinə çıxanlara, səs yaradanlara qarşı həmişə mübariz olmuşam. Bu gün də olacağam. Sabah da olacağam. Neçə yaşayıram olacağam. Ki dövlətimiz, vətənimiz yaşasın. Mənim, əgər yaxşı olsam, dövlətimiz yaxşı olsa, övladı da, gələcəyi də yaxşıdır. Görürsən, bir üzvlər, uzaqlar gedir meşədə cıralmanı cəlayır ki, mənim nəvəm o ağacı gələcək meyvəsini yiyecək. Niyə biz belə etməyək? Biz də millətikdə, gözəl də millətik, Babək nəsiliyik biz, Qacar nəsiliyik. Bir mənalı şəkildə dövlətimiz yaşamalıdır. Sizin kanala, bütün heyətinə, rəhbərliyinə, adi xadiməsindən rəhbər xadiməsindən, hər birinizə minnətdarım bilirəm, təşəkkür edirəm ki, bir gün vaxt ayırıb, gəlib, Bərdə rayonunda bu çəkiliş etmişsiniz. Mənim də evim kətdə olduğuna görə, bir qıraqda axtara-axtara gəlməyinizə sizə minnətdarım. Sağ olun, var olun.